Salam, biz Metaverse komandası və mən komandanın kapitanı Eldar Muxtarov. Mən Zahid İsmail. Mən Hüseyin Babayev. Bu gün sizi Bakus Quiz kateqoriyasında Flower modelinin hazırlanması prosesini tanışdıracağıq. Biz problem olaraq gülün çox nazir olduğunu düşündük və bu problemi həll etmək üçün ilk öncə gülü öyüddük maksimumumuzdə. Daha sonra gülün duplikatlarını çıxardıq 2 dənə və bu duplikatları central əlavə etdik. Central əlavə etdikdən sonra bunun ölçüsünün, daha doğrusu pozisiyasını dəyişmək üçün 25, biz təyin etdik ki, 25 qədər 0.25 mm yetərlidir x-ox üzrə və bunu 1 dərəcə y-ox üzrə çevirdik. Daha sonra isə eyni şey digər modelə tətbiq edirik, sadəcə burada eyni qiymətlərində dəyər olacaq. Hərəkət etdiririk, bunu isə yenə gedilmiş olacaq, sadəcə mənfi qiymət ilə. Bunu etdikdən sonra model nisbətən qalınlaşır və bunu Ctrl-A ilə seçirik, daha sonra bunu x-ox üzrə 90 dərəcə çeviririk və bunun ölçüsünü nisbətən dəyişirik ki, Z oxu yuxarı Z aksisini, yəni dördü, keçməsin. Bunu etdikdən sonra, nisbətən azaltdıqdan sonra arta supportları əlavə edirik. Supportları əlavə edirik və default dəyərlərini mən dəyişmişəm, çünki supportlar nə qədər nazil olsa, onları sökmək nisbətən asanlaşır. Artıq supportları əlavə olunduqdan sonra biz bunu slicing etməyə, yəni printə alır və dəqiq etməyə başlayırıq. İlk öncə biz burada 210 dərəcəyə dəyişdik ki, 220 dərəcədən fərqli olaraq bu daha az istiliklə hazırlanır. Və infil hissəsində sıxlığını 100% etdi, çünki yarpaqlar arası və s. daha sıx olmalı, bizim üçün daha yaxşıdır və slice-a başlayıq. Və həmçinin müstəvə əlavə etməyi yer altına ki, müstəvə üzərində hazır olsun, bunun üçün bir təbəqə əlavə edirik. Aha, slice preview tamamdır və modelimiz belə görünür, print etdikdən, əlbət, məsələdir.